salon real izləyirsiniz. Bildiyimiz kimi bugündən etibarən Ümumi Respublika peyvəndləməsinə başlanılıb və gün ərzində biz də sizə paytaxt ərazisində tibb ocaqlarından canlı yayımlar təqdim edərək paytaxt xəstəxanalarında peyvəndləmə ilə bağlı xəbərləri təqdim etmişik. Qeyd edək ki, peyvəndləmə könüllülük prinsipi əsasında aparılır və peyvəndləmə paytaxt ərazisində fəaliyyət göstərən xəstəxanalarla yanaşı paytaxt ətrafı qəsəbələrdə də həyata keçirilir. Hazırda biz Xəzər rayonu 26 sayılı Birləşmiş Şəhər Xəstəxanasındayıq və burada da səhər saatlarına artıq peyvəndləmə işlərinə start verilib. Və istərdim bununla bağlı mənə ətraflı məlumatı xəstəxananın baş həkiminin müavini Nihat Tağıyev versin. Yadın, xoş gördük. Xoş gördük. Gün ərzində səhər saatlarına artıq bildiyimiz kimi başlayıb vaksinasiya və bununla bağlı məlumat verəcəyim. Səhər saatlarından bildiyiniz kimi birinci tip personalının ümumi başlamışıq peyvəndləşdirməyinə, amma könüllü olaraq gün ərzində əhali də peyvəndinə yanaşırlar, yaxınlaşırlar bizə. Ona görə də gün ərzində bizdə bu tip ocağında 6 də peyvənd otağı ayrılıb, 2 də həkim otağı, müşahidə otağı və gözləmə otaqları ayrılıb və aynı 18-dən uca başlamışıq. Səhər saatlarında müraciətlər olunur və ilkin olaraq peyvəndləməyə kimlər cəlb olunub? İlkin olaraq peyvəndləmə başlamışıq biz tibb personalından, ümumi tibb personalı peyvəndləşdirilən sonra əhaliyə, amma gündüz saatlarında əhali də könüllü olaraq yaxınlaşırlar və peyvəndləşmə olunurlar. Bu gün ərzində neçə nəfər müraciət edib bundan bağlı? Gün ərzində bizə müraciət olunub 24 dənə öz tibb personalımız peyvənd olunub və 2 nəfər könüllü olaraq yaxınlaşıb bizə əhali tərəfdən 65 yaşdan yuxarı onlar da peyvənd olunub. Özlərini çox yaxşı hiss ediblər, heç bir narazılıqları yoxdur. Yarım saat müşahidə otağında oturandan sonra onlar gediblər evlərinə. Gün ərzində neçə pasiyent qəbul edə bilirik? Ümumi bizim xəstəxananın gücü gün ərzində 500-ə yaxın peyvənd etməyə gücümüz çatır gün ərzində. Bəs belə deyək, peyvənddən hər hansı bir əks təsir gözlənilmi? Yəni, belə deyək, fərdi olaraq yanaşsaq pasiyentlərdə istər cavan, istər yaşlı nəsil olsun? Yox, heç bir əks göstəriş yoxdur. Yəni, xəstələr birinci peyvəndləşdirməyə yaxınlaşanda əhali birinci yaxınlaşırlar həkimə, həkim onlardan soruşur. Əsas odur, allergik reaksiyaları olmasın. Allergik reaksiya olan adamları biz saxlayırıq 10-14 gündən sonra yaxınlaşırlar, bir də baxırıq onlara. Çünki ola bilər ki, indi allergiya var, bir 10-14 gündən sonra, keçəndən sonra peyvəndləşdirmə olunacaq. Bir də Nihal bəyəm, istərdim sizdən soruşum. Bu gün keçirilən peyvəndləmənin birinci mərhələsidir. İkinci mərhələsinə vaxt keçiriləcək və bununla bağlı bildiriş necə verilir? Peyvəndləşdirmə iki etapda keçirilir. Birinci etapdan sonra 21 və 28 günə kimi ikinci peyvəndləşdirməyə yaxınlaşacaqlar və onlar ikinci peyvəndləşdirmə dozası vurulacaq. Bu ümumi gedişi 28 gün ərzində olunacaq. Belə deyək, peyvəndlənən şəxslərlə bağlı məlumat portala yerləşdirilir. Portala yerləşdiriləcək, fin kodla, şəxsiyyət vəsiqə ilə onlar hamısı portalda yerləşdiriləcək. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumata görə. Qeyd edək ki, bugündən etibarən başlanan peyvəndləmə, artıq yəni səhər saatlarına, Ümumi Respublika üzrə başlanan peyvəndləmə, ümumi peyvəndləmənin birinci mərhələsidir. Və onda nəzərinə çatdıraq ki, Azərbaycanda istifadə olunan peyvəndlər Çindən alınan Sinovac peyvəndidir və ilkin olaraq bu peyvəndlər 2 milyon əhali üçün nəzərdə tutulub və 4 milyon dozada alınıb. Bizdən hələlik bu qədər. Realı izləmədə qalın.